Kurasan. Kurasan. Görürüm, yaxşı oğlansan. Ne olar bağışlayın mən, polisə deməyin də xahiş edirəm, gedirəm də mən özüm. Narahat olma. Bilirəm, sən bu işlə məşğul olmaq istəmirsən. Ümumiyyətlə, heç bu evə girmək də istəmirdin. Amma sənə bir məsləhət verim. Əgər evdəki dəyəri əşyaları tapmaq istəyirsənsə, orada əziyyət çəkmə boşu-boşuna. Çünki evin bütün dəyəri əşyaları, bax, o şkafın başındakı, o yuxarıdakı qutudadır. Narahat olma. Keç götür, icazə verirəm. Ver mənə, ver mənə. Allah sənin köməyin olsun. Bayaqdan girmişəm evə, inanırsan, əlim çatır ki, boyum çatmır. Çıxım oradan onu götürürüm. Sən də ki, maşallah, cəkcan çıxdın, ha. Öpürəm səni. Sən kimsən? Mən evin yiyəsiyəm, siz kimsiniz? Kurasan.